Çoktu, çoktu, çoktu günah sende. Yoktu günah mende.
başına. Yoxdur günah məndə, bu ayrılıq taleyimiz qismətimizdir. Məndə uzaqlarda, məndə uzaqlarda, bizi bu hala salan bizim həsrətimizdir. Baktı, elimi tutup kucaklaştı gitti.
yalancı yalancı. Belki de hiç sevmemişsen, belki de sevmişsen ancak yalancı yalancı. Belki de bir müddet yüreğin isteği hile fırıldan yalancı yalancı. Sende çoktu ne? Mende çoktu. Aha. Yani her şey kaderindedir bence. Çok hiçbir şeyim yoktu. Nese çoktu sende? Vicdan. Vicdan çoktur. Sende büyüktü. O. Yürek. Yok cevap verir. Sen korkursan. Allah'tan korkuram. Sen bunu yaxşı bacarırsan deyilene göre. Sevilmeyi. Aha. Sen bilirsen. Neyi bilirsen? Çoklarının hakkında olan fikirlerini bilirim. Sende bu yoktur, ümumiyyətlə olmayacak. Kin yoktu. Sənə çətindir. Mənə çətindir. Onsuz yaşamaq çətin olar məncə. Sən üçün deyirlər. Bu nedir? İki dana mahnıyla geldi, canan oldu. Sana o lazımdı. Ama her defa yok. Mene yakin ki pul lazımdı ama her defa yok. Sende uzundu. Saçlarım. Bəli, nedir bu, ne meseledir? Vallahi desem haberim yoktu, onsuz inanmayacaksam. Desem ki, xəbərim var, deyəcəksin, bu nəyə lazımdır? Deyən görük, nə tər xəbərin yoxdur sənin? Valla xəbərim yoxdur. Olsuzdur, bak görsən inanmırsan. Sevənləri yox, sevəni eləyir bunun. Efirə çıxartmağı da sevənidir. Yaraşır mı bizim dekora uşaqlar o? Fırra fırra görüm. Məncə saxla burada, uzaq. Dalsın burada. Yaraşdırın, sonra efirə göstərək. Kim göndərir bunu? Salma cevap ver. De aşkım kurtarsın gitsin. Aşkım sözünden hoşum gelmiyor. Ben ne diyeyim? Şey, oğlanlar diyeyim. Mən sevən insan göndərib yəqin ki bugün biraz xətrimə dəymişdi. Aa, gülmən. Qısqancılıq baş vermişdi. Belki ona göre. Sən, ama valla xəbərim yoxdur. Gül yani... heç nədir? Gül nədir? Gül solub gedəcək. Sən bahalı ziynət əşyası deydin. Uşaqlar gəlin çıxın görək. Aha. Bu kalacak bizde dekor. Gülür. Bu verişin dekorunda her şey sensin. Zar ne inirsen? Aparacaksan ki eve bunu. Oğlum ben eve aparmazsam diyecekler canan özüne gül getirdi. Tezden apardı qaytardı. Kalacak burada diyeyim canan verdi bize. Hediye eleyebilirim. Sen canın kimdi canan bu? Necə anı, kimdir? Hediyedən şeyler o kadar olub, o kadar eləyirlər. Bunu niye eləyirsiniz bilə? Vallahi, apar mı evinizə koyun? Ona göre suala cevap vermedim. Apar evi, efirə ne göstərirsən ki? Aparacağım evə də. Elə birbaşa buradan yox, o tərəfdən. Xəbərim olsaydı, mən deyərdim evə göndər. Xəbərim yoxdur. Birinci sualımız Orxan Babazadəyədir. Bəli. Mən qızımın tərbiyəsinə ağlını arxayınam. 100 nəfərlik ordunun içine girsə də mənim qızım seçilər. Bu sözləri kimə? Kimin anasına aiddir? Kimin anası deyib? Aşıq Zülfiyənin, cananın yoxsa İlahə İbadovanın? Sakit olaq. Aşıq Zülfiyənin. Hardan bildin? Kim kim elədir? Yaşlı əlaqədar olaraq yəni sözü deyə bilər. Ananız yoxsa? Ananız deyib, müsahibədə var. Anam çox narahat olurdu həmişə mən Bakıya gələndə. Amma atam deyirdi ki, mən qızımı bir ordunun içinə də bıraxaram, mən qızımdan narahat deyirdim. İkinci suala keçid edək, İlahə xanıma. Bir sualdır. Bu müğənnilərdən hansının oxuduğu səhnədə pulu süpürgə ilə yığıblar? Aşıq Zülfiyə, Orxan Babazadə yoxsa Canan? Nə oldu? Yəqin ki, Zülfiyə xanım olar. Yox, Canan'ın. Harada olub Canan? Bilmiyorum.
Süpürgü ilə hara idi o süpürgü? Gürcistanda. Yaxşı. Bəli. Başını elə pul tökdülər. Təzə vaxt olub çoxdan. Doğrudur, ne? Sən hardan gördün? Ha, nə vaxt olub o? Pandemiyadan qabaq idi. Nə qədər? Şəmkirdə mənim də başıma gəlir. Yəqin Lari olub, Lari. Lari idi. Lari ilə yıxsan İrana getmişdi bir dəfə. Kim öşə gətirdilər? Zaur, bir neçə yəni müğənnilərimiz, yəni eşitmişik, toylarda elə olur, amma mən Zülfiyə xanımı yəni yaşına uyğun dedim. Zaur, bir dəfə olub ki, Şəmkirdə mən yanıq şərəm çalanda. Bir başqa yüzlük dolları çıxartdı belə səpəndə. Uşaqlar nə tər yürüdüsə, az qaldılar məni yıxalar. Balaca uşaqlar? Balaca uşaqlar, Allahın dozun ki. Aşıq Zülfiyə, bunu yıxacaqlar. Sual verirəm. Bunlardan hansı qızıl ayaqqabı geyinib efirə çıxıb? Hüseyin Klarnet, Zaur Kamal, yoxsa Orxan Babazadə? Orxan Babazadə. Çuğumdan zaddan. Qızıldan yox? Ay, yox ha. O ünvanlıdır, bilir ki, Orxan Babazadə. Orxan Babazadə olur. Eşdim səndə onda. Canana sual verirəm. Kimin anası uşaq olanda onu antenanın dəmri ilə döyüb? Orxan Babazadə, Aşıq Zülfiyə, İlahə İbadova və Klarnet ifası Hüseyin. Səncə? De. İlahə biraz nəsə elə bilin səni? İlahəni? İlahədir, Orxandır. İlahə bunu antenanın çubuğu ilə döymüşdən. Doğrudur. Çubuq tapamıyıq onu. Yox, bir maraqlı bir hadisə danışım. Yox, elə həmişə mən döyülürdüm qardaşımın üstündə, məni döyürdü. Əksinə, qardaşımın üstündə mən döyülürdüm. Dəcəlli eləyən oydu, mən döyürdüm. Zoğal çubuğu ilə eləyirdilər. Niyə antenanı? Oxlav deyirik də biz, oxlay deyirik. O qədər zar ondan döyürdü ki, axı sınmışdı, heç biri yox idi. Antena şeydir. Kəpənək antenalar olur. Bir sual da var, Orxan, sənə ünvanlar. Ərimi yox, başqasını sevirdim. Bunu kim deyib? Canan, Aşıq Zülfiyə yoxsa İlahə İbadova? Ərimi yox deyir, yəni qabaqlar da, həyat yoldaşımı yox, başqasını sevirdim, amma verdilər onu mənə. Kim deyib? Hamını bilirsəni, ünvanlıdır. Yox, zaur, əslində gözlədim, yox, gözlədim, qəti, yəni elə bir şey olmayıb, sadəcə olaraq elə bir başlıq yazmışdılar. Yəni, mən elə danışmamışam, elə deməmişam qəti. Dilim-dilim olasan səni. Yox, yəni bilmirəm o kimdən seçmişdir. Hətta onun üstündə bir söz söhbətlər də düşdü, əsəbləşdim ki, həmin jurnalistə ki, yəni burada mövzu belə deyilmiş. Amma demirsən söz arası? Yox, deməmişam, qəti yəni. Uşaqların atasıdır da, niyə sevməsin? Yox, uşaqların atası yox, uşağımın özü ki, mən, yəni o qədər həddimə də deyil ki, mən bunu sevəm, ona gedəm, o bizdə elə bir şeylər yoxdur. Elə bir də qayda qanunu yox idi. Bəli.